Türkiyə Silahlı Qüvvələri Suriyanın şimalındakı Telfrat, Cizirə və Dərik bölgələrindəki terrorçulara qarşı hava əməliyyatı keçirib. Bu barədə ölkənin Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, əməliyyat zamanı terrorçuların da daxil olduğu 30 hədəf məhv edilib. Vurulan obyektlər arasında PKK-YPG terrorçularına məxsus sığınacaqlar, təlim obyektləri və silah-sursat ambarları var. Əməliyyatların planlaşdırılan hədəfə çatana qədər davam edəcəyi qeyd olunub. Gecə saatlarında icra olunan hava zərbələri Suriyada Türkiyənin hərbi bazasına hücuma cavab olub. Xatırladaq ki, PKK-YPG terrorçuları Suriyanın Dərik bölgəsindəki Türkiyə Silahlı Qüvvələrinin yerləşdiyi əraziyə reaktiv yaylım atəşi sistemi vasitəsilə hücum edib. Hadisə zamanı 5 özəl hərəkət polisi və 3 hərbçi yaralanıb. Yaralılar Türkiyədəki xəstəxanalara təxliyə ediliblər.